Azərenerji reaktiv gücün kompensasiyası istiqamətində əhəmiyyətli layihə gerçəkləşdirərək Qarabağ və ətraf rayonları əhatə edən 330 kilovoltluq Göranboy paylayıcı məntəqəsində və Respublikanın şimal-şərq rayonları eləcə də Abşeron yarımadasını əhatə edən 330 kilovoltluq Yaşma yarımstansiyasında idarə olunan şuntlayıcı reaktorlar quraşdırır. Azərbaycanın enerji sisteminin iki əsas düyün nöqtəsində qoyulan şuntlayıcı reaktorlar yüksək gərginlikli 330 kilovoltluq elektrik verilişi xətlərinin tutum reaktiv gücünü qəbul edərək tənzimləməklə yanaşı rejim imkanlarını da yaxşılaşdıracaq. Bununla da reaktiv yükün kompensasiyası təmin ediləcək. İdarə olunan şuntlayıcı reaktorun quraşdırıldığı strateji əhəmiyyətli 330, 220, 110, 10 kilovoltluq yaşma yarımstansiyası əsaslı şəkildə yenidən qurulur. Rusiya və Azərbaycan enerji sistemləri arasında yük mübadiləsini həyata keçirən mühüm düyün nöqtəsi olan yaşma yarımstansiyası 50 il əvvəl tikildiyindən istismar müddətini başa vurub və buna görə də tez-tez qısa qapanmalara, enerji sistemdə qəza vəziyyətinin yaranmasına səbəb olurdu. Bunun üçün müasir tələblərə cavab verən yeni avadanlıqlar quraşdırılmaqla avtotransformatorlar daha güclüləri ilə əvəz edilir, açıq paylayıcı qurğular genişləndirilir. Yarım stansiyada müasir avadanlıqlarla təchiz ediləcək yeni inzibati idarə etmə binası tikilir. Onu da qeyd edək ki, Yaşma yarım stansiyasına yeni tikilən Qobu yarım stansiyasından 330 kilovoltluq hava xəttinin çəkilməsinə başlanılıb.